Uşaqlar, bugün biz 952 test toplusundan həqiqi ədədlər bölməsindən misalların izahına baxırıq. Birinci misalımız belədir. 3,7 ədədinə uyğun olan nöqtə ədəd oxunda hansı nöqtələr arasında yerləşir? 3,7 ədədi 3 və 4 arasında yerləşir. Ona görə də nöqtəmiz C və D nöqtəsi arasında yerləşir. Variantımız olur Y variantı. Bu rahat sualdır. İkinci sual oxşardır. Üçüncü sual. Qarşılıqlı tərs ədədlər cütünü göstərən. Bilirik ki, qarşılıqlı tərs ədədlərin hasili 1-ə bərabərdir. Məsələn, A variantını yoxlamaq istəyirəm. 1,8-də 1-i vuraram 6-da 8-ə. Düzgün olmayan kəsrə çevirsəm, 8-də 7 vur 6-da 8. İxtisar aparsaq, 6-da 7, 1 olmadı. Deməli, A variantımız doğru deyil. Birbaşa C variantına baxaq. 8-də 7 vur 1,7-də 1. 8-də 7 vur 1,7-də 1 düzgün olmayan kəsrə çevirsəm, 1-i vururam 7-yə, üzərinə də 1 gəlirəm. 7-də 8 ixtisarlarımızı aparsaq, cavabımız 1 alındı. Deməli, C variantı qarşılıqlı tərs ədəddir. Ədədlər cütüdür. Keçək 5-ciyə. 5-ci sualımızda 5-2'nin tərsini istəyir bizdən. Tərsin deyəndə sadəcə sürətlə məxrəcin yerini dəyişirik. 2-də 5. Variantlarda adi kəsir şəklində verməyib. 5-i bölürük 2-yə. 2,5. A variantı. 7. Mənfi 7,3. Üzərinə əlavə edib. Mənfi 3,8. Üzərinə 7,3. Rahat necə həll edirəm? Mənfi 7,3. Mötərizələrin açılma qaydasını tətbiq edirəm. Əgər mötərizənin qarşısında müsbət işarəsi varsa, onda mötərizə daxilində heç nə işarəsini dəyişmir. Yox, burada mənfi olsaydı, onda işarələr əksinə dəyişərdi. Yəni, əksinə dəyişərdi, mənfi müsbətə çevrilərdi, müsbət mənfiyə çevrilərdi. Burada işarələrimiz olduğu kimi qalır. Yenə deyirəm, mötərizənin qarşısında müsbət varsa, mötərizə daxilindəkilərin işarəsini olduğu kimi yazıram. Əks ədədlərin cəmi 0-a bərabərdir. Yəni, mənfi 5, müsbət 5, 0. Buna görə də mənfi 7,3 isə müsbət 7,3 bizə 0-ı verdi. Cavabımız qalır mənfi 3,8 C variantı. 9-cu suala. İfadəmiz modul daxilindədir. Ona görə ən əvvəl həll edib, sonra moduldan azad edirəm. 8,7 çıx 10,1 çıx 9,7 işarəmiz mənfi olacaq. Mənfi 1,6 moduldan azad etdikdə müsbət 1,6 D variantı. 11-də rahat sualdır. Mənfi 2,3-də 1 hansı iki qonşu ədəd, tam ədəd arasında yerləşir? Yəni, ədəd oxunu çəksəm 0, mənfi 1, mənfi 2, mənfi 3, mənfi 2,3-də 1, mənfi 2 ilə mənfi 3 arasında yerləşir. Olur A variantı. 13 hesabdır. 2-də 1 çıx 8-də 1 böl mənfi 2 çıx 16,4-də 1 böl mənfi 4. Birinci mötərizənin için bölmələri, sonra toplama çıxmanı edirik əməllər sırası. 2 ilə 8-i ortaq məxrəc 8, 8-i bölürəm 2-yə 4, 8-i bölürəm 8-ə 1, 4 vur 1, 4, 1 vur 1, 1. 2-nin məxrəcindən 1 yazsam, bölmədə bilirik ki, ikinci kəsirimizin tərsini yazmalıyıq. 2-də 1, mənfini yazdım surətdə. Keçdim digər tərəfə. Mənfi 16,4-də 1-i mənfi 4-ə bölsəm, müsbət olmalıdır. Bölmədə də birinci düzgün olmayan kəsrə çeviririk. 16-nı vurdum 4-də 64, üstə də 1 əlavə elədim 65. Burada 4-ün məxrəci 1-dirsə, tərsini yazsaq 4-də 1 bərabərdir. 4-dən 1-in çıxıram 3, 8-də 3-ü vurmalıyam mənfi 2-də 1-ə. 8 məxrəcə vururam, surətə vururam. 8 vurdum 2-yə 16, 3-ü vurdum mənfi 1-ə, mənfi 3. Üzərinə əlavə edirəm, 4 vur 4, 16, 65-i vurdum 1-ə, 65.
İxtisar getmir deyə surəti surətə vurdum, məxrəci məxrəcə. 16-da -3 üstə 65 çıxmalıyıq. 65-dən 3-ün çıxırıq. 62 işarəmiz olur müsbət. 16 ilə 62 2-yə ixtisar gedir. 8-də 31. Baxırıq ki, sonda düzgün olmayan kəsr alındı. Qarışıq ədədə çeviririk. 31-i 8-ə böləndə 3. Qalığımız qaldı 7. 3-dən 8-də 7. Görək nə variantıdır? C variantı. Modulda kök altında çıx, 3 çıx, 2 çıx, kök altında 3 üstə 2. Uşaqlar, sadə formada kök altında, birinci baxıram, kök altında 3 çıx 2-nin işarəsi nədir? Mənfidir. Niyə? Kök altında 3, 2-ni də kökün altına daxil eləsəm 4. Əgər birinci ədədimiz kiçikdirsə, işarə mənfi olur. Birinci ədədimiz böyükdürsə, işarə müsbət olur. Mənfi olanda birbaşa qısa, biz bunu 2 çıx kök altında 3 şəklində moduldan azad eləsək, artıq olur müsbət ədəd. Çıx. İkinci modul daxili ifadəmiz müsbətdir deyə moduldan olduğu kimi azad elədik. Mötərizədə niyə yazdım? Çünki modulun qarşısında mənfi var. 2 çıx kök altında 3. Mötərizə qarşıda mənfi olanda bayaq qeyd etdiyimiz kimi mötərizə daxilindəki bütün ədədlər işarəsinin əksinə dəyişir. Hər ikisi müsbət ədəddir deyə olur mənfi ədəd. 2 ilə -2 islah olundu. Mənfi kökdə 3, mənfi kökdə 3. Bu da bizə verir -2 kökdə 3-ü. Bu da oldu bizdə C variantı. 17. Modulda x bərabər -x. Uşaqların ən çox elədiksə, bunu görən kimi cavab olaraq boş çoxluğunu götürər. Xeyr, burada dəyişəndir. Biz o dəyişənin yerinə qiymət qoyuruq. Baxarıq ki, x yerinə biz necə ədədlər qoysaq, modulun şərti ödəyər. Əgər x yerinə mənfi ədəd yazsam, 2 mənfi bizə müsbət verir. Modulun şərti ödədi. X yerinə 0 yazsam, modul 0-a bərabər ola bilər. Deməli, biz x-in yerinə ya mənfi ədədlər, ya da ki 0 yazmalıyıq. 17, bu da bizə verir D variantı. 19. 3 ədədinin əksi ilə tərsinin fərqini tapın. Əks ədədlər yalnız işarəsi ilə fərqlənən ədədlərdir. 3-ün əksi -3. 3-ün tərsi 3-də 1. Məxrəcə 1 yazsam, tərsi bizə 3-də 1-i verir. Deyir, bu ədədlərin fərqini tap. Tapaq. Hər ikisi mənfidir. -3 zam 3-də 1. Topladıq. İşarəmiz mənfidir. Variantlarda bu şəkildə cavab yoxdur. Düzgün olmayan kəsrə çevirirəm. 3-ü vururam 3-ə 9. Üzərinə də 1 gəlirəm 10. -3-də 10. Bu da bizə verdi B variantı. 21. Uşaqlar, yəni oxşar suallarda da məsələn 19-u yazdıqsa 20-ni özünüz yaza bilərsiniz. 21 -1,25 vur -2-nin kubu çıx 3-ün kvadratı. Birinci qüvvətə yüksəldirəm. -2-nin kubu, uşaqlar, -2 vur -2 vur -2 deməkdir. Yəni -8. 3-ün kvadratı bizə verdi 9-u. Mənfini mənfiyə vuranda müsbət eləyir. -1,25-i 8-ə vurduq. 10 çıx 9 bərabər oldu 1-ə. Bu da oldu Y variantı. 23. X bərabər -1 verib. Bizə deyir ki, 2 çıx, modul daxilində 2 çıx, yeni bir modul, x üstə 5 ifadəsinin qiymətini hesablayın. Hesablayaq. Biz x-in yerinə -11 yazmalıyıq. -11 üzərinə əlavə edirik 5-i. Birinci, bu kiçik modulumuzu həll edirik. Birinci həll edib, sonra moduldan azad edirik. Ən çox olunan səhv. Birinci modul daxilindədirsə ifadə həll edib, sonra moduldan azad etməliyik. -11 üstə 5 bizə verdi -6-nı. İndi -6-nı mən moduldan azad edə bilərəm. Olur müsbət 6. 2-dən 6-nı çıxanda -4. Buradan da alınır müsbət 4. Bu da bizə verdi B variantı. 25 yenə bir hesab. 5/5-də 2 böl -25-də 6 çıx
Mənfi 3 tam 6-da 5 vur 0 10-da 6. Baxıram. Birinci mötərizəni və mötərizə daxilindəki bölməni eləməliyəm. Təbii ki, bölməni eləmək üçün ən birinci düzgün olmayan kəsri çeviririk. Çevirək. 5-i vururam 5-ə 25 üzərinə 2 əlavə edirəm 27 vur. 25 ilə 6-nın yerini dəyişdim. 6-da mənfi 25. Mənfini atdım surətə. 25 ilə 5 5-ə ixtisar getdi. 1 5. 27 ilə 6-nı da 3-ə ixtisar apararam. 6-nı 3-ə 2, 27-ni 3-ə 9. Burada da 2 mənfi bizə müsbət verir. 3 tam 6-da 5 vur 0 10-da 6. Nə qaldı? Birinci bölmənin cavabında. 1-i vurduq 2-yə 2. 9-u vururuq 5-ə, mənfimiz var. Mənfi 45. İstəsəz 3 tam 6-da 5-i də düzgün olmayan kəsrə çevirə bilərik. 3 vur 6 18, o da 5 23. Vur 0 10-da 6. Adədə mən toplama çıxmada qarşı xəttə çevirib hesablamağın tərəfindəyəm. Biraz hesabımız qısa getsin deyə. 2 ilə 6-ya ortaq məxrəc 6. 6-nı böldüm 2-yə 3. 6-nı böldüm 6-ya 1. 3-ü vuranda 45-ə. Mənfi 135. 1-i vurduq 23-ə 23. Vur 10-da 6. Surətdə mənfi 135 üstə 23 çıxırıq. Modulca böyünün işarəsini götürürük. 135-dən 23-ün çıxanda 112 olur. Mənfi 112 vur 10-da 6. 6'lar ixtisar gedər. 10-da mənfi 112. Bu da bizə verir. Mənfi 11 tam 10-da 2-ni. Baxaq. Y variantı. 27. Yine bir hesap verir bizə. Mənfi 4 tam 10-da 8 vur. Mənfi 3 tam 10-da 4 böl. Mənfi 17 vur modulda 0 10-da 8. Ən birinci hamısını moduldan azad edək. 17 vur 0 10-da 8 4 tam 10-da 8 vur 3 10-da 4. Uşaqlar bu şəkildə də hesablaya bilərik. Çox vaxt bu şəkildə hesablamaq uşaqlara çətin gəlir. Ona görə vergildən azad edib hesablayan səhv eləmə ehtimalınız da olmasın. Və ən çox olunan səhv. Vergildən azad edilmək üçün uşaqlar 4,8 ona vurur, 3,4 ona vurur, 0,8 ona vurur. Olur səhv. Kəsrin əsas xassəsi nədir? Surət və məxrəci eyni ədədə vurduqda və ya böldükdə kəsrin qiyməti dəyişmir. Mən 4,8 ona vursam, 3,4 ona vursam, surəti ümumilikdə 100-ə vurmuş oluram. Onda mən məxrəci də 100-ə vurmalıyam mütləq. Yəni 0,8 ona vurmuşamsa 17-ni də ona vurum. 4,8 vurduğuna 48, 3,4'ü vurduğuna, üzr istəyirəm 48 deyib 4,8 yazdım. 3,4'ü ona vurduq 34, 17'ni ona vururuq 170, 0,8 ona vururuq 8. Sonra ixtisarlarımızı aparaq. Birbaşa ixtisar aparaq. 48 ilə 8, 8-ə gedir 6, 8, 8-ə 1, 34 ilə 170, 34'ə gedir 1, 5. Yəni birbaşa alınmır, hissə hesabarın heç fərqi yoxdur. 5'də 6, bu da bizə verdi 1 tam 10'da 2'ni. Yəni C variantı. Vərəqimiz çevrilmək istəmir. Gəldik 29'a. 29'a bizə nə deyir? Mənfi 5 tam 10'da 2 və 10 tam 10'da 4 arasında yerləşən tam ədədlərin cəmini tapın. Təbii ki, mən burada mənfi 5 tam 10'da 2 ilə 10 tam 10'da 4 arasında yerləşən bütün ədədləri düzməyəcəm. Yəni, burada yenə eləmək olar, amma elə böyük ədədlər verər ki, mənfi 98 ilə nə bilim 100 tam 10'da 5 arasındakı ədədlərin cəmini tap. Təbii ki, mən o ədədləri ora düzməyəcəm. Birinci bilirik ki, əks ədədlərin cəmi 0-a bərabərdir. Yəni, buradakı tam ədədimiz mənfi 5'də başlayır, 10'da bitir. Burada 10'dan əvvəl 9 var, 8 var, 7 var, 6 var, 5 var və əks ədədlərin cəmi 0-a bərabərdir deyə mənfi 5'dən müsbət 5'ə qədər olan hissənin cəmi, ədədlərin cəmi bizə verir 0'ı. Deməli qalır. Bax, necə baxırıq uşaqlar? Mənfi 5'də müsbət 5'ə qədər olur 0. 5'dən sonra 10 daxil olmaqla qalan ədədlərin cəmini hesablayırıq. 34'də 40. Bu da bizə verdi D variantı. 31. Deyir A müsbət, B mənfi ədəd olarsa, ifadələrdən hansı ən böyük olar? Hansı ən böyük olar deyirsə, bax uşaqlar, ən rahatı A ilə B-ni yerinə siz qiymət qoyun, hesablayın, bu sizə daha rahat olar.
Hansı ən böyük olan deyirsə, bir variant müsbət alınır, qalan variantlar mənfi alınır. Hansı ən kiçik deyirsə, bir variant mənfi alınır, qalan variantlar müsbət alınır. Məsələn, A-nı tutaq ki, götürüm 2, B-ni yazım mənfi 3. İstənilən qiyməti yazıb hesablaya bilərsiniz. A variantı. B böl A üstə 3. Yoxlayıram. B-ni yerinə mənfi 3 yazsam, A-nı yerinə 2 üstə 3. Hesablamağa ehtiyac yoxdur. Mənfi 3 üstə 5 oldu mənfi. Qoyduq bir kənara. B variantı. A üstə 3 böl B. Yenə yoxlayım. A-nı yerinə 2 üstə 3. B-nin yerinə mənfi 3 oldu mənfi 3də 5. Bu da oldu mənfi ədəd. C variantı 3 böl B çıx A, 3 böl B-nin yerinə mənfi 3, A-nın yerinə 2, mənfi 3 böl 5, bu da oldu mənfi. D variantı A çıx B böl 3, A-nın yerinə 2, B-nin yerinə mənfi 3 böl 3, 2 mənfi bizə müsbəti verdi, 2 üstə 3 böl 3, 5 böl 3, olundu mu müsbət? Deməli, ən böyük D variantıdır. İstəyirsiniz bir Y variantına da baxaq. Y variantına da yazıb A vur B, yəni 2 vur mənfi 3, elədi mənfi 6. Baxın, uşaqlar ən böyüyün deyir deyə bütün variantlarımız mənfi alındı. Sadəcə D müsbət alındı. Ona görə ən böyük D variantıdır. Gəldik 33-ə. Mənfi 11 sürətlə danışıram. Çox vaxt götürməsin deyə video. Yenə danışanda nəyəsə səhv desəm, nəyəsə səhv yazsa, yazarsınız, qeyd eləyərsiniz, baxaram, ola bilər. Sürətlə danışıram, nəyəsə səhv deyə bilərəm hesabda. Yəni isə mənfi 11-dən böyük 2-dən kiçik neçə tam ədəd var? Baxın uşaqlar, tam ədədlər. Yəni mənfi 11-dən 2 arasında yerləşən tam ədədlər. Yenə burada mən mənfi 11-dən 2 arasında yerləşən bütün ədədləri düzmürəm. Mənfi 11-dən böyük düşünürəm. Neçə dənə mənfi ədədim var? 10 dənə. Mənfi ilə müsbət arasında mütləq bir dənə sıfırımız var. Sıfır tam ədəddir. Tam ədədlər hansı ədədlərdir? Natural ədədlər, onların əksi və sıfır bizə verir tam ədədləri. 2-dən kiçikdə bir dənə müsbət ədədimiz var. Deməli, bu aralıqda 12 dənə tam ədədim var. Bu da oldu Y variantı. Gəldik 35-ə. 35-də nə deyir? 2 toplanandan birinə 10. 2 toplananı var. Biri A, biri B. A üstə B. Birinə 10, digərinə mənfi 13 əlavə elədim. A-ya 10, B-yə mənfi 13 əlavə eləsəm, cəm necə dəyişər? A üstə B, 10 üstə mənfi 13, mənfi 3. Baxın, əvvəl A üstə B idi, indi oldu A üstə B çıx 3. Deməli, 3 vahid azaldı. Bu da bizə verdi A variantı. Bu oldu 35, 33. Yox, üzr istəyirəm, bu 35. Keçdik 37. 37-də nə verib? Müqayisə verib. X sıfırdan kiçikdir. A bərabərdir X böl 14. B bərabərdir X böl 15. C bərabərdir X böl 16. Uşaqlar, kəsrləri müqayisə eləyəndə birinci bilirik. Məxrəcləri bərabər olan kəsirlərdən surəti böyük olan kəsir böyükdür. Surətləri bərabər olan kəsirlərdən məxrəci kiçik olan kəsir böyükdür. Surət və məxrəclər müxtəlifdirsə, biz deyirdik ki, ya surəti bərabərləşdiririk, ya məxrəci bərabərləşdiririk və yaxud da ki, biz çarpaz vurmaqla tapa bilirdik. İndi baxaq. Bax, tutaq ki, mən bunu görmürəm. Tutaq ki, X müsbət ədəddir, mənfi yox, yəni X sıfırdan böyükdür. Onda hamısının surəti X-dir. Onda A böyük olardı B-dən, o da böyük olardı C-dən. Məxrəci kiçik olan olurdu böyük. X-in sıfırdan böyük halındadır bu. Amma bizə şərtdə nə verib? X sıfırdan kiçikdir, mənfi ədəddir. O dəqiqə işarələri dəyişərəm. A kiçikdir B-dən, o da kiçikdir C-dən. Vəssalam. Bax, nə elədim? Sizə belə rahat olar. Müsbət halına baxdım. Sıfırdan kiçikdir deyə işarələri dəyişməklə mənfi halının cavabını tapmış oluram. Bu da bizə verir A variantı. Gəldik 39-a. 39-da yenə modul daxili hesab verib bizə. Mənfi 0.9. Baxın uşaqlar, elə misal var ki, modulun daxilində hesablayıb moduldan azad eləməliyəm. Amma burada hər biri ayrı-ayrı moduldadır. Birinci moduldan azad edeyim. 4.5 böl 9 üstə 3 vur 2. 0.9. 4.5-i 0.9-a böləndə 10-a vurub virgüldən azad eləyərəm. 45 böl 9. Bu da bizə verdi 5 üzərinə 3 vur 2 6-nı əlavə eləyirəm. Cavabım olur. Çox rahat sualdır. Deyərsiniz imtahana belə bir sual düşürmü? Düşür. Problem yoxdur. 8 çıx mənfi 8
böl 16 çıx 3. 8 çıx mənfi 8. 2 mənfi bizə verdi müsbəti oldu 8 üstə 8 böl 16 çıx 3. 8 ilə 8-i topladıq. 16 böl 16 çıx 3. Təbii ki, birinci bölməni elədim. 1 çıx 3. Bu da oldu mənfi 2. B variantı. 43. 2'den 2'də 1 üzərinə əlavə edirik. 0'dan %75 ədədin tam hissəsini tapın. Tapaq 2'den 2'də 1. Uşaqlar 0'dan %75. Onluq kəsrə də çevirib hesablaya bilərik. Fərqi yoxdur. Adi kəsrə də çevirərik. Kimə necə rahatda hesablayın. %75'i 4'də 3 də yazıb ortaq məxrəcə gətirib hesablaya bilərəm. Və yaxud da ki 2'də 1 0.5 deməkdir. Və ya necə rahatdır? 2'də 1 0.5 deməkdir. Olur 2.5 üstə 0.75 toplayaram. 5, 7, 12, 1 yadda 2 o da 1, 3 səm %25. Deməli bunun tam hissəsi olur 3. Cavabımız oldu A variantı. 45. Ədədlərin hansının ədəd ortası 10'dur? Ədəd orta bilirik ki, ədədləri toplayıb onların sayına bölürük. Baxın uşaqlar, bütün variantları bir-bir yoxlaya bilərəm. Sadəcə ədədi orta 10'dursa, 3 ədəd vardı orada 13 10'da. Məsələn, A variantı nədir? 13 10'da 6, 14 10'da 2, 16 10'da 6. 3 ədədi toplayıb 3'ə böləndə 10 edibsə, mütləq onun 0 olmalıdır, 30 olmalıdır, ədədimin sonunda 0 olmalıdır. Mən də biraz tənbəllik edirəm, hamısını bir-bir hesablamıram, bir-bir son ədədlərinə baxıram, görüm hansının son ədədlərini toplayanda 0-dan bitir. A-da olur 6, 2, 8, o da 6, 14. Adi qaydalarda da toplayıb eləyə bilər, çətin bir şey yoxdur. Amma Y variantında belə verib 15 10'da 2, 12 10'da 6. Bunlar bizə vaxt qazandırmaq üçün lazımdır imtihanda. Baxıram ki 2, o da 6, 8, üstə 2, 10. 0-dan bitirmi? Yoxluyum. Digər variantları yoxlamadım. 15 10'da 2, 12 10'da 6, 2 10'da 2. 8 o da 2, 10. 1 yadda. 9 o da 1, 10. 1 yadda. 2 yadda da 1, 3. Virgülümüzü düşürtdük aşağı. Oldu 30. 30'u da 3'ə böləndə 10. Deməli, ədədi ortamız Y variantında olur 10. 47. Bu da rahat sualdır. Bir buna oxşar bir sual var idi. -4/2 ədəd oxunda hansı iki qonşu ədəd arasında yerləşir? Şifa bilməliyik ki, -5 ilə -4. Yenə də baxaq tutaq ki, burada bir -4'ümüz var, burada -5'imiz var. -4/3 də hardasa buralarda bir yerdə yerləşir. Yəni -5 ilə -4 arasında. Bu da bizə verdi B variantın. 49. X-ə qiymət verib -47/10'da 2, Y-ə qiymət verib -30/10'da 1, -4 modulda X üstə 3 modulda Y hesabla. X və Y-in qiymətlərini yazıram yerinə. -47/10'da modul daxilində, mən də modul daxilində yazıram. Y-i yerinə yazıram -30/10'da 1. Ən birinci moduldan azad edirəm. -47/10'da 2'dən 47/10'da 30/1'dən 30/1. Təbii ki, birinci vurmalarımı yerinə yetirib, sonra toplama çıxma hissəsinə baxıram. Mənfi müsbəti vuranda mənfi eləyir. 4'ü vurum 47/2'yə. 4 vur 2, 8. 4 vur 7, 28, 2 yadda. 4 vur 4, 16, o da 2, 18. -188 10'da 8. 3'ü vururam 30 10'da 1'ə. 3, 0, 9. 90/10'da 3. İstəyirsiniz bir dəfə də toplam çıxmanı alt-alta göstərək. Bir mənfi bir müsbət çıxırıq, modulca bölünüş işarəsini yazırıq. 188/10'da 8'dən çıxmalıyam. 90/10'da 3'ü. 8'dən 3'ün 5, mütləq toplama çıxmada virgülün altından yazılmalıdır. 8'dən 0'ın 8, 18'dən 9'un 9, virgül olduğu kimi gətiririk aşağı. Olur -98/10'da 5. Bu da bizə verdi Y variantı. Bu 49 idi. Gəldik 51'ə müqayisə. 51'də -2, 0, -2'də 5, -2/4'də 5 və 2/6. Azalma ardıcıllığını istəyirsə, azalma sırasını istəyirsə, böyükdən kiçiyə düzməliyik. Təbii ki, burada ən böyük müsbət ədəddir. 2/6, sonra 0. Gəldik mənfilərə. Biri -2'dir, biri -2/10'da 5'dir, biri -2/9'da 5'dir. Ən böyük olur -2, sonra -2'də 5 və ən
mənfi 2 tam onda 5'imiz olur. Ən kiçik. Azalma deyirsə, böyük ədəddən kiçik ədədə düzürük. Bu da bizə verdi C variantı. 53. 53 də bizə nə deyir? Vasif 6 gün ərzində hər gün məktəbə gedərkən yola sərf etdiyi zamanı ölçmüş və nəticələri cədvəldə yazmışdır. 6 gün ərzində məktəbə gedərkən yolu orta hesabla neçə dəqiqə sərf etmişdir? Baxaq. Bazar ertəsi 28, 38, növbəti günlərin hamısını yazıram. 27, 37, 25, 25. 6. Toplayıb 6'ya bölməklə hesabın sizə qalsın. Toplayıb 6'ya bölməklə həll edirik. Sadə sual idi. Ədəd orta toplayıb sayına bölürük. 55. Ədədlər cütündə neçəsi qarşılıqlı tərs ədədlərdən ibarətdir. Deməli, dediyi qarşılıqlı tərs ədədlərin hasili 1'ə bərabərdir. 87 sualımız var. Baxaq, birinci. Mənfi 16'da 7 vur. Mənfi 2 tam 7'də 2. Mənfi 16'da 7 vur. Çevirirəm düz yolla kəsirəm. Mənfi 2 vur 7, 14, o da 2, 16. Mənfi mənfiyə vuranda müsbət 7'lər ixtisar getdi, 16'lar ixtisar getdi, 1. 1'ini tapdıq. Qarşılıqlı tərs. İkinci. Mənfi 0'dan %25 vur mənfi 4. Yenə mənfini mənfiyə vuranda müsbət. 0'dan %25'i 4'ə vuranda 1. Bəli, bu da oldu qarşılıqlı tərs. Üçüncü ədədimiz 6'da 5 vur 1 tam 10'da 2. 6'da 5 vur 10'da 12. 5 ilə 10 5'ə getdi 1, 2. 6 ilə 12 6'ya getdi 1, 2. Yenidən 2'lər ixtisar getdi 1. Deməli 3 də oldu qarşılıqlı tərs. 4'ü də 5'i yoxlamıram. Niyə yoxlamıram? 4'də yazım mənfi 0'dan %25 ilə 4. Mənfini müsbətə vuranda mənfi eləyir. Mənə lazım deyil. Müsbət 1 eləməlidir. 5'də yazıb 0'da 5 vur mənfi 0'da 5. Yenə mənfi eləyir. Bu da mənə lazım deyil. Deməli 3 dənə. Bu da verdi bizə B variantı. Gəldik 57'yə. Bayaq oxşar bir sual vardı. Hansının ədədi ortası 10'a bərabərdir? Bunu həll eləməyə öz öhdənizə buraxıram uşaqlar. Toplayıb 3'ə bölürük. 10 elədirsə ədədi orta 10'dur. 59'dan da bayaq müqayisə eləmişik. Amma yenə bunu deyəcəm. Müqayisə bir balaca. Uşaqlar qarışdırır. 5 tam 10'da 2. Mənfi 6. 5 tam dövrdə 2. Mənfi 3'də 20 və 0. Deyir ki, azalma sırası. Bundan da eləmişdik. Yenə də baxaq. Azalma nədir? Böyükdən kiçiyə düzürük. Təbii ki, burada ən böyük müsbətdir. Yəni, burada müsbət, bu 2 müsbət ədədimiz var. 5 tam 10'da 2, 5 tam 9'da 2. Bilirik ki, 5 tam 9'da 2, 5 tam 10'da 2'dən böyükdür. Yəni, məxrəci kiçik olan kəsir böyük olur. 5 tam 10'da 2. Müsbətlər bitdisə, gəlir 0'a. Sonra mənfi 6, mənfi 3'də 20, mənfi 6 tam 3'də 2 deməkdir. Təbii ki, mənfi 6, mənfi 6 tam 3'də 2'dən böyüdür. Mənfi 6, mənfi 3'də 20. Bu da bizə verdi A variantı. Gəldik 61'ə. Ədədlərdən hansı irrasionaldır? Yoxlayaq. Bir-bir bunun hamısını yoxlayırıq. Bu tip indi çıxdı qarşımıza. Kökdə 18 böl kökdə 2. Biz bilirik ki, vurma və bölmə olarsa, köklərin dərəcələri eyni olarsa, biz onları bir kökün altında yaza bilirik. Kökdə 18'i bölürəm kökdə 2, kökdə 9. Buradan da alındı 3. Bu oldu rasional. Bizdən irrasional istəyir. B variantı kökdə 2 vur kökdə 8. Bir kökün daxilində yazsam 2 vur 8. Kökdə 16 oldu 4. Bu da oldu rasional. C variantı kökdə 8 çıx 2 kökdə 2. Kökdə 8'i 4 vur 2, yəni 2 kökdə 2 yaza bilərəm. Olur 2 kökdə 2 çıx 2 kökdə 2. Verdi bizə 0'ı. Təbii ki, 0 da rasional ədəddir. Gəldik D variantına. Kökdə 3'ün kvadratı, kvadrat kökü itirir və yaxud 3'ün kvadratı 9. Buradan da 3 alınır. Bu da oldu rasional. Y variantı kökdə 2'nin kubu. 2'ni 3 səfər özünə vursaq kökdə 8 və bu olur irrasional ədəd. 63 də bunu oxşardı, amma yenə 63-ə də baxaq. A variantında verir bizə kök altında 4 vur, kök altında 2. 4'dən 2 alınır, 2 kökdə 2 bu irrasional ədəddir. B bəndində kökdə 3 vur, kökdə 12. 3'ü 12'ye vuraram. Kök altında 36 bərabər oldu 6'ya, oldu rasional ədəd. Bizdən rasional istəyir. Amma biz yenə hamısına bir-bir baxaq. C variantı
Kök altında 5'in kubu təbii ki eləyir kök altında 125 və bunu xırdalayıb kök ala bilərik. Tam kök alınmır, irrasional ədəddir. D variantı kök altında 75 böl kök altında 5, bu da 75 böl 5, kök altında 15 kök alınmır, irrasional ədəddir. 2 çıx kökdə 2 də irrasional ədəddir. Deməli, düzgün variantımız oldu B. Gəldik 65-ə. 65-də bizə nə deyir? A və B ədədlərinin ədəd ortası 8-dir. Yəni, A ilə B-ni toplayıb 2-yə bölüb eləyib 8. Uşaqlar, ədəd ortanı veribsə, ədədlərin cəmini istəyirsə, qısaca ədəd ortanı ədədlərin sayına vurub cəmi tapa bilərik. Və yaxud da ki, belə yaza bilərik. Buradan da 8-i 2-yə vuraram. Bu 2 ədədimin cəmi bərabərdir 16. Ayrıqda neçədir bilmirəm. Cəm 16-dır. Sonra C, D və Y ədədlərinin ədəd ortası 28-dir. Yəni, C üstə D üstə Y 3 ədəddir. Ədəd ortanı tapır deyə toplayıb 3-ə bölüb. Neçə verdi bizə? Ədəd ortası oldu 28. Yəni, C-ni, D-ni, Y-ni toplayanda olur 28 vur 3. 84. Sonra nə istəyir? Bu ədədlərin ədəd ortasını tapın. Hamısının bir yerdə. A üstə B, üstə C, üstə D, üstə Y. Bunların ədəd ortasını deyirsə, baxıram, burada mənim neçə ədədim var? 5 dənə ədədim varsa, toplayıb 5-ə bölməliyəm. A üstə B-nin cəmi 16-dır. C üstə D üstə Y-nin cəmi 84-dür. Topladım, böldüm 5-ə. Toplayanda 11 yadda 100 böl 5. Əgər hesabımız səhv olmadısa, cavabımız olur 20. 20 var mı? Var. A variantı. Bu da rahat sualdır. 67 tipli suallardan bayaq işləmişdik. Yenə baxaq. Kök altında 5. 66 standart şəkildə ona da baxarıq. Çıx 2 kök altında 5. Üstə kök altında 5. Çıx 2. Birinci yoxlayaq. Ədədimiz müsbətdir və ya mənfidir. Kök altında 2,5-i kök altına daxil eləsəm altdan %25. 5 altdan %25-dən kiçikdir. Deməli, birinci ədədimiz mənfidirsə, mənfi müsbət şəkildə kökdən moduldan azad eləmək üçün 2,5 çıx kökdə 5 yazıram. Keçdim ikinci modula. 2-ni kök altına salında daxil eləyəndə 4 eləyir. 5 4-dən böyük olduğu üçün müsbət ədəddir və moduldan olduğu kimi azad edirəm. Mənfi kökdə 5, müsbət kökdə 5 oldu 0. 2,5-dən də 2-ni çıxanda 0,5. Bu da bizə verdi D variantı. Şöyle 66-ya da baxaq, fərqli suallardır. 37,3 vur 10 üstü mənfi 4. Standart şəkildə göstərir. Bilirik, standart şəkil bu şəkildə olmalıdır. A vur 10 üstü N. A-ya qiymətli hissə deyirik, N-ə tərtib deyirik. Sadəcə şərt var. A böyük bərabər 1, kiçik 10 olmalıdır. A-nın qiymət ala biləcəyi aralıq bu aralıqdır. Amma burada 37,3 bu aralığa daxil deyil deyə bu standart şəkildə deyil. Biz nə edəyərik? 37,3-ü 3,73 eləsək bu aralığa daxil olar. Yəni 37,3-ü 10-a bölərəm. Olar 3,73. Birin 10-a böldümsə digərini 10-a vurmalıyam. Yəni 10 üstü mənfi 4-ü də 10-a vurmalıyam. Vuranda qüvvətləri toplayırıq. Mənfi 4 üstə 1, mənfi 3. Yəni olur 3,73 vur 10 üstü mənfi 3. Baxın, bir də uşaqlar bu qaydanı özünüz üçün qeyd eləyin. Bu da bizə verdi Y variantın. Deməli, standart şəkildə bu qiymətli hissə 1-dən 10-a 1 ola bilər, onun özü ola bilməz. Bu 67 idi. 68 fərqlidir, ona da baxaq. M bərabərdir A üstə B. N bərabərdir B üstə C. K bərabərdir A üstə C. Deyir, bu 3 ədədin, yəni M-in, N-in, K-nın ədədi ortası 100-dür. Ədəd orta dediyi üçün 3-ünü də toplayıb bölürəm 3-ə, bərabərdir 100-ə. Burada 3 ədədin cəmi olur, 100-ü vurdum 3-ə, 300. İndi M-in yerinə A üstə B, N-in yerinə B üstə C, K-nın yerinə A üstə C yazaram. Sadələşdirsəm, A ilə A-nı topladım 2A, B ilə B-ni topladım 2B, C ilə C-ni topladıq 2C bərabərdir 300. 2-ni mötərizə xaricinə çıxartsaq, A üstə B üstə 300 üzrə bərabərdir 300-ə. Uşaqlar danışanda ola bilər, başqa ədəd yazdım, tələsib başqasını dedim. Yəni yazdığıma fikir verin siz. A üstə B danışdığıma da fikir verin. Yəni də üst-üstə düşməsə bilin ki, o mexaniki səhvdir. 300-ü böldü 2-yə 150.
Deməli, bu 3 ədədimizin cəmi 150 tapdıq. Yenidən bizdən bu ABC'nin ədədi ortasını istəyir. Bilirik ki, ədədi ortanı da tapanda toplayıb sayına bölürük. Yəni, bu 3 dənə ədədimizi toplayıb 3-ə bölməliyik. O deməkdir ki, 150-ni bölürəm 3-ə olur 50. Bu da bizə verdi. D variantı. Biraz çox sürətlə danışdım. Çünki baxıram ki, çox vaxt götürür videomuz. Başa düşməsə təkrar izləyin, başa düşəcəksiniz. Sual da verə bilərsiniz. 71. Buna da yazmışdıq. 2 tam 4'də 3'dən 0.5'in tam hissəsini tapın. 4'də 3 bölü 0 tam %75 deməkdir. Yəni 2 tam %75 üstə 0.5 toplasaq 5. Bu sualdan var idi, səhv eləmirəmsə. Tam hissə 3 tam %25'in tam hissəsi oldu 3. Bizdən kəsr hissədə istəyə bilərdi. O da olardı 0 tam %25. C variantı. 70 tipli suallardan da çox yazdıq. 3 sıx kök altında 10 üstə kök altında 10 sıx 3. Baxırıq işarəyə. Müsbətcə moduldan olduğu kimi çıxardırıq. Mənficə yerlərini dəyişib müsbət şəkildə çıxarda bilirik. 3'ü kök altına daxil etsəm 9. 9 10-dan kiçikdir deyə birinci modul daxilindəki ədədimiz mənfidir. Yerlərini dəyişirəm kök altında 10 sıx 3. İkinci ədədimiz müsbətdə olduğu kimi azad edirik. Kökdə 10 ilə kök altında 10'u toplayanda 2 kök altında 10. Mənfi 3 ilə mənfi 3'ü də toplasaq mənfi 6. Bu da bizə verdi. Nə variantı? Y variantı. 75. 75'də yəni A bərabərdir 2 tam 4'də 1. Burada kəsr istəyir. Üstə 0.5. Şunlar adi kəsrə də çevirib hesablaya bilərəm. 10'luq kəsrə də 4'də 1 bilirəm ki 0 tam %25 deməkdir. Yəni 2 tam %25 üstə 0.5. Bəlkə bunu bir toplama qaydasına alt-alta yazım. 2 tam %25 üstə 0.5. Biz nə deyirik? Vergül mütləq vergül altına yazılmalıdır. Adi toplamanı yerinə yetiririk. Vergülü olduğu kimi gətiririk aşağı. 2 tam %75. 10'luq kəsirdən istəsəydi, bunun kəsir hissəsini 0 tam %75 axtarıb tapacaqdım variantlardan. Kəsirlə verib. Yəni %75. Bu da 25'e ixtisar getsə 4'də 3, yəni C variantı. 77. Ədədlərdən hansı rasionaldır? Baxaq. Kökdə 3 çıx kökdə 3. Təbii ki, bu irrasional ədəddir. B variantı kökdə 27 böl kökdə 3. Biz dedik, bunları bir kök altında yaza bilirik. 27 bölü 3. Bu bizə verdi 9. 9'dan alındı 3. 3 oldu rasional ədəd. Başa düşmək üçün o bir variantlarda yoxlayaq. Kökdə 2 vur kökdə 3. Bir kök altına yazsaq 2 vur 3 6. İrrasional. Kökdə 8 çıx kökdə 2 irrasional. Bu da D variantıdır. Y variantında da kökdə 16 böl kökdə 2. Bir kökün altında 16'nı 2'yə bölərəm 8. Bu da irrasional ədəddir. Gəldik 79'a. Qarşılıqlı tərs ədədlər cütün göstərin. Bəli, bundan bayaqdan çox yazmışıq, amma bunun bütün variantlarına baxaq. Biz bilirik ki, hasil 1 olmalıdır. 2 tam dövrdə 1 vur 0 tam 10'da 9 yoxlayaq. Biz bütün variantlarını yoxlayaq uşaqlar. Yəni bir balaca vaxtımız gedəcək olsun. 2 tam 9'da 1 vur 10'da 9. Düz yolla kəsrə çevirdim. 2 vur 9 18, o da 1 19 vur 10'da 9. 9'lar ixtisar getdi 10'da 19. 1 alınmadı. Bu deyil. A variantı deyil. B variantına baxaq. 2 tam 10'da 6 vur 1 tam 13'də 5. Çeviririk 2 tam 10'da 6 vur. 1'i vurdum 13'e 13 üstə də 5 18. Birinci kəsirimi də düzgün olmayan kəsirə çevirim. 2'ni vurdum ona 20, o da 6 26 vur 13'də 18. 26 ilə 13 13 ixtisar getdi 1 2. Bunlar da 2 ixtisar getdi 5 9 oldu 5'də 18. Təbii ki bu deyil. C variantı 0 tam 13 vur 3 tam dövrdə 3 yoxlayaq. Biri 10'luq kəsirdi, o bir də dövrü 3 tam 9'da 3. Uşaqlar bir şey deyim də. Düzgün olmayan kəsirə çevrilmiş sürətlə məxrəci öz arasında da ixtisar apara bilərəndə bunu bilirik. 3 tam 3'də 1. Yəni 10'da 3 vur. 3'ü vurdum 3'ə 9, o da 1 10. Bəli, 3'dən 3 ixtisar getdi, 10'dan 10 ixtisar getdi. Cavabımız elədi 1. Deməli C variantı doğru cavabdır. 80 fərqlidir, baxaq. A və B tam ədədlərdir.
A böyükdür B-dən, hər ikisi mənfi 11-dən kiçikdir. A üstə B cəminin ən böyük qiymətini deyirsə, A ilə B-nin ən böyük, burada bu aralığı, bu şərti ödəyən tam ədəd götürməliyəm. Mənfi 11-dirsə, burada nə olar? Mənfi 12, burada da olar mənfi 13. Yəni, mənfi 12 üzərinə mənfi 13-ü əlavə eləyərəm, olar mənfi 25. A-nın B-ni mümkün ən böyük tam ədəd götürdüm. D variantı. 81. 4 uşağın cəmi 50 yaşı var. 3 il bundan əvvəl onların yaşlarının cəmi neçə olub? Ən çox olunan səhv, tez uşaqlar 50-dən 3-ün çıxır. Xeyr, çünki 3 il bundan əvvəl 4 uşaqdan söhbət gedir. 4 dənə 3. 3 il bundan əvvəl 4 uşaqdan söhbət gedir. 12. Ona görə 50-dən 12-ni çıxaram. Bu da bizə verdi 38-i. Gəldik. 80 bitiririk. 82. Görək nədir? Bu da standart şəkildir. Baxaq. M ədədinin tərtibi 18 olarsa, bax, M ədədi bilmirəm qiymətli hissə nədir? Tərtibi 18-dir. Belə bir ədəd yazdım. Sonra bizə nədir? M vur 10 üstü mənfi 5 ədədinin tərtibini tapaq. M-i yerinə yazarım. A vur 18 vur A üstü 10 üstü mənfi 5. Burada da A vur 18 mənfi 5 olur 13. Deməli, M ədədinin tərtibi oldu 13. Qiymətli isə heç bir məlumat vermir. Ona görə heç bizə lazım da deyil. 83. A-nı verib 3,2 vur 10 üstü 9. B-ni verib 5 vur 10 üstü mənfi 7. Uşaqlar oxşar olmayanda yazıram ardıcıl. Deyir ki, ədədlərin hasilinin tərtibini tapın. Hasil deyir, A-nı B-yə vurmalıyam. Qiymətli hissələri bir-birinə vururam. 3,2-ni vururam 5-ə. 16. 10 üstü 9-u da vurmalıyam 10 üstü mənfi 7-yə. Vurma olanda qüvvətləri toplayırıq. 9 mənfi 7 oldu 10 üstü 2. Amma bu standart şəkildə deyil. Çünki biz dedik ki, standart şəkildə olmaq üçün bu qiymətli hissə 1, bu aralığı ödəməlidir uşaqlar. 1, 10 aralığı. 16-nı 1,6 eləyirəm. Yəni 10-a böldüm. Onda 10 üstü 2-ni də 10-a vurdum. Oldu 10 üstü 3. Bizdən tərtib istəyir. Tərtibdə olur 3. Onun qüvvəti. Nə qədər sürətlə danışsam da vaxtımız çox getdi, olsun. 85. 85-də nədir? 11 kiçikdir modulda x, o da kiçikdir 18. Deyir, bərabəsinin tam həlli var. Tez düşünürəm, neçə tam həlli var? Tez deyirəm, nə yaxşı? 11-dən sonra 12, 13, 14, 15, 16, 17. Bitdi. Xeyr, bitmədi. Bu modulda x-dir, mən bura modulda mənfi 12-də yaza bilərəm. Təbii ki, modulda mənfi 12 bizə müsbət 12-ni verir, 11-dən 18 arasında yerləşir. Mənfi 13-də yaza bilərəm, çünki modulda mənfi 13, müsbət 13-də yenə həmin aralığı ödəyir. Mənfi 14-də yaza bilərəm, ödəyir. Mənfi 15-də yaza bilərəm, mənfi 16-da yaza bilərəm, mənfi 17-də yaza bilərəm. Bizdən sayıların istəyir, yəni baxıram ki, 2, 4, 6 dənə müsbət ədəd varsa, 6 dənə də mənfisi. Ona görə cavabım olur 12. Modul alanda diqqətli olun. Müsbətlərin sayını vurdum 2-yə. Gəldik 86, 87. Bu iki misalımıza da baxaq və bitirək. Modulda mənfi 2 vur, modulda mənfi 3, üstə mənfi 1-in qüvvətində 7. Yenə mötərizənin daxilində modul mənfi 2 çıx 2. Ən birinci moduldan azad edeyim. Mənfi 2-dən 2, mənfi 3-dən 3. Qüvvətə yüksəldirəm. Mənfi 1-in üstü 7. Qüvvət tək olanda mənfi qaldı. Qüvvət cüt olsaydı mənfi itərdi. Oldu mənfi 1. Mötərizənin daxilində modulda mənfi 2-dən 2, çıx 2. Bu mötərizəmiz bizə verdi 0-ı. 1-i 0-a vurduq 0. 2 vur 3, 6. Cavabımız olur 6. Sonuncu misalımıza da baxaq. Şərt verib x 1-dən böyük, 4-dən kiçikdir. 1-dən 4 arasında modulda x, üstə modulda x çıx 1, üstə 2 vur moduldan x çıx 4. Təbii ki, moduldan azad etmək üçün bizə şərt lazımdır. Birinci nəyə baxıram? X müsbət ədəddir. Moduldan olduğu kimi azad eləyəcəm. İndi x çıx 1 yoxlamaq üçün x yenə bu aralıqda bir qiymət düşünərəm. Çalışın həmişə ən kiçik qiyməti ilə yoxlayın. Ən kiçik ödəyən 2-dir. 2 yazsam x yenə 2 düşünsəm müsbət ədəddir. Müsbət ədəd olanda moduldan olduğu kimi azad eləyirdik. Üzərinə 2 vur. X yenə 2 düşünsəm mənfi ədəddir. Yəni x çıx 4 mənfi ədəddirsə 4 çıx x artıq olur müsbət ədəd. Yerlərini dəyişir, moduldan azad eləyirəm.
Bundan sonra olur adi sadələşdirmə. X üstə x çıx 1. 2'ni vurdum 4'ə 8. 2'ni vurdum x'ə 2x. X-in x'i topladım 2x çıx 2x. Bizə 0 verdi. Mənfi 1 üstə 8. Bu da oldu 7. Deməli uşaqlar, videomuz biraz uzun oldu. Olsun, mümkün qədər tez-tez danışdım. Baxın, diqqətlə qulaq asın. Arada nəyəsə səhv elədimsə mənə bildirin. Çünki yenə ola bilər. Amma öyrənmək üçün mütləq baxmalıyıq. Əgər bizə çətin gəldisə, təkrar baxırıq. Bu qədər. Sağ olun.